Salam dəyərli izləyicilər, hər birinizi kanalımda xoş gördük. Bu günlərim sizlərə 5-təzə 5-ci sinif kitabından səhifə 24-25-də yerləşən tənliklər mövzusunu izah etmək istəyirəm. Tənliklər nədir uşaqlar? Hələ 4-cü sinifin sonlarında siz tənliklər mövzusu ilə tanış olmuşsunuz. Tənliklər sadə tənliklərlə işləməyi bacarırsınız. Bugün isə həmin mövzunu bir daha təkrar eləmiş oluruq. Tənlik nədir? Tənlik məhsulu olan bərabərlikdir. Məhsulu olan bərabərliyə tənlik deyilir. Bir çox hallarda məsələdə axtarılan məlumatı başqa sözdən desək, məhsulu dəyişənlə işarələyib, məsələni tənlik qurmaqla həll etmək lazımdır. Məsələn, burada bizə bir nümunə verilib. Nigar qiyməti 12 manat olan qulaqçıq almaq istəyir. Onun da, Nigarın da cibində 8 manat pulu var. Nigar daha neçə manat lazımdır? Qulaqçığın qiyməti 12 manatdır. Nigarın da 8 manat pulu var. Neçə manat pulu çatmır? Bilmirik. Həmin pulu X ilə işarə edirik. X ilə, Y ilə fərqi yoxdur. Hərflərlə işarə edirik. Dəyişəni keçən dərs dedim ki, dəyişən hərflərdir. Əlifbadakı hərflərdir. Bu tip bir cədvəl quruluq. Cədvəlin üstünə qulaqçığın qiyməti yazdıq. Qulaqçığın qiyməti 12 manatdır. Aşağısında nigarın olan pulu 8 manatdır. Çatışmayan puluna X yazdım. Tənliyi necə qurarıq? Nigarın 8 manat pulu var. Üzərinə neçə manat gəlməliyəm ki 12 manat eləsin? Yazdıq. 8 manat pulu var. Olan pulu. Üstünə gəlirik çatışmayan pulu. Bərabərdir qulaqçığın qiymətinə. Və uşaqlar, deməli 8 manat pulu var idi. 12 manata çatmaq üçün neçə manat qoymaq lazımdır? 12 çıxaq 8, yəni 4 manat qoymaq lazımdır. İkinci tənliyimizi necə quraraq? 12 manat, qulaqçığın qiyməti 12 manatdır. 12 manatdan çatışmayan məbləği çıxarıq. Görək, nigarın çatışmayan məbləği çıxıb, nigarın puluna bərabər eləməliyik. Deməli, 12 manatdan neçə manatını çıxsam, 8 manata bərabər olar. Yəni, nigarın cibindəki pula bərabərləşər. 12 manat qulaqçığın qiyməti, çıxaq çatışmayan pulun qiyməti, çatışmayan pul bərabərdir nigarın cibindəki pula. Burada da uşaqlar, 12 manatdan neçə manat götürsəm 8 manat qalar? Cavabımız olur 4 manat. Necə tapdıq? 12-dən 8-i çıxmaqla. İndi uşaqlar, burada aşağıda qaydalar var və bu 3 qaydanı siz əzbərdən öyrənməyə çalışın. Çünki bundan sonra da tənlik həll edəndə bu qaydalar sizin köməyinizə çatacaq. Deməli, birinci, məhsul toplananı taparkən cəmdən məlum toplanan çıxılır. Tənliyimiz toplanan cəm şəklində olduqda toplanan cəm. Toplananlardan hər hansı biri verilmədikdə onu taparkən cəmdən digər toplanan çıxılır. Yenə deyirəm, toplananı taparkən cəmdən digər toplanan çıxılır. Keçək ikinci qaydaya. Məhsul azalanı taparkən tapmaq üçün fərq ilə çıxılanı toplamaq lazımdır. Əgər tənliyimiz azalan, çıxılan fərq, bunu da yeni ibtidai sinifdə öyrənibsiniz. Azalan, çıxılan fərq şəklindədirsə və bizim məhsulumuz azalandısa, azalanı tapmaq lazımdırsa, o dəqiqə fərqlə çıxılanı toplayın. Yox, əgər uşaqlar məhsulumuz çıxılandısa, yəni məhsul çıxılanı tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. Yəni azalan, çıxılan fərq görürsüz məhsul, yəni x çıxılandadır. Çıxılanı tapmaq üçün cavabımız nədir? Çıxılanı tapmaq üçün azalandan fərqi çıxmalıyıq. Bax, bu qaydanı, 3 dənə qaydanı su kimi əzbərdən bilir. Burada A ilə B ədədlərdir, dəyişən sadəcə X-lərdir. İndi məsələ həlli üzərində bunu bir daha sizə izah eləyə göstərəcəm. Gəlin, çalışma 1-ə baxaq. Çalışma 1-də bizə deyir ki, məsələnin şərtinə uyğun cədvəl qurun və hər bir tənliyə uyğun bərabərsizliklər göstərin. Birincisində, Nərgizin 53 manat pulu var. Belə bir cədvəl qururuq. Yuxarıda 2 yerə böldük, sonra aşağıda üçün də 2 yerə böldük. Yuxarıda yazırıq, var neçə manat? 53 manat. Nərgizin 53 manatı var. Stolüstü lampa aldıqdan sonra onun cibində 39 manat qaldı.
39 manat xərclədi. Stol lampaya nə qədər pul verdiyini deməyib. Ona görə x yazıram. Xərclədiyi pulu x yazıram. İki cür tənlik qurmaq olar uşaqlar. Birinci tənliyimiz 39 manat cibində pul qalıb. Cibində qalan pulla xərclədiyi pulu toplayıb ümumi olan ümumi əvvəlcə xərcləməmişdən əvvəlki pula bərabər eləməklə. Yəni 39 manatın üstünə neçə manat gəlsəm 53 manata yenidən bərabər olar. Bu birinci tənlik. İkinci tənliyimiz isə 53 manatdan neçə manatını xərclədi ki 39 manatı qaldı? 53 manat çıxaq x bərabər 39. Gördüyünüz kimi 2 dənə tənlik qurmaq olur. Toplanan cəmdir. Toplananın birini taparkən cəmdən digəri çıxılır. X bərabərdir 53 çıxaq 39. X də bərabərdir cavabını özünüz tapırsınız. Bu birisi tənliyimizdə yenə də. Hər birini 2 tənlik nümunə göstərirəm. Azalan, çıxılan fərq. Çıxılanı taparkən azalandan fərq çıxılır. X bərabərdir 53 çıxaq 39. Gördüyünüz kimi hər ikisinin həlli eyni cavabı verəcək bizə. Bərabərlikləri də deyir sözlə ifadə edin. Yenə deyirik. 39 manatın üstünə neçə manat gəlsək 53 manat edər. Burada da deyirsiniz ki 53 manatdan neçə manatını çıxsaq 39 manat edər. Hər birinin cavabında özünüz sərbəst tapırsınız. Sonra keçək ikincisinə. İkincisində də eyni. Hər birinə 2 dənə tənlik nümunə göstərirəm sizə. Bayram qabağı 5-ci sinifdə oxuyan 38 şagirdin bir hissəsi məktəbin həyətini təmizlədi. Qalan 18 nəfəri isə ağaçların dibini bellədi. Şagirdlərin neçə nəfəri həyəti təmizlədi? Yenə də bir dənə belə cədvəl qurursunuz. Yuxarını iki yerə bölmürük. Şagirdlərin sayı neçə şagird var? Var. 38 şagird. Şagird. 38 dənə cəmi şagirdimiz var. Həyəti təmizləyənləri bilmirik. Bir hissəsi həyəti təmizlədi. Neçə nəfər olduğunu demir. Həyətdə x şagird var. Ağaçların dibini təmizləyən, mən indi biraz balada çəkmişəm, siz biraz böyük çəkib yazarsınız ağaçları təmizləyən yazın. Ağaçları təmizləyən neçə nəfər var? 18 nəfər var. Yenə də iki cür tənlik qurmaq olar. X-in üstünə neçə gəlsəm, X-in üstünə, neçənin üstünə 18 gəlsəm 38 verər. Biz bilirik ki, həyatda işləyən şagirdlərin, ağaçların dibini təmizləyən şagirdlərin hamısı birlikdə 38 nəfər eləməlidir. Buna görə həyatda işləyən şagirdlərin, ağaçların dibini təmizləyən şagirdləri toplayıb 38-ə bərabər eləyirik. Sözlə də ifadə etsək, neçənin üstünə 18 gəlsək 38 edər, belə yazırsınız. Həyatda olan şagirdlər, ağaçların dibini təmizləyən şagirdlər bərabərdir. Ümumi şagirdlərin sayı. İkinci tənliyimiz isə bu formada olur. Deməli, 38 şagirddən neçə şagirdə çıxsaq 18 şagird verər? Bunu da belə ifadə edə bilərik. 38 şagirddən neçəsi həyəti təmizləyir ki, 18 şagird qalıb ağaçların dibini təmizləmək üçün. Belə deyə bilərsiniz. Yəni, o artıq sərbəst öz işinizdir. Qurursunuz necə istəsəz. Sözlə ifadə edə bilərsiniz. Həllinə baxaq. Toplananları taparkən cəmlən digəri çıxılır. İkisi tapıb özünüz yazarsınız. Bu tənlikdə də yenə çıxılanı taparkən azalandan fərq çıxılır. Görürsünüz, hər ikisinin həlli eyni cavabı verəcək bizə. İndi keçək çalışma 2-yə. İkinci çalışmamızda da yenə tənlikləri həll eləməliyik. Tənlikləri həll eləmək üçün bayaqçı qaydalardan istifadə edirik. Birinci tənliyimiz deməli. A üstə gələk 12 bərabərdir 43 şəklindədir. Toplanan cəm. Toplananlardan hər hansı birini tapdıqda cəmlən digəri çıxılmalıdır. Cavabı yenə özünüz tapırsınız. İndi keçək burada ikinci misal göstərim. 92 çıxaq K bərabərdir 65. Çıxılanı taparkən, azalan çıxılan fərq. Çıxılanı taparkən
Az alandan fərqi çıxmaq lazımdır. 92 çıxaq 65. Yenə də cavabı tapıb aşağıda özünüz yazırsınız. Bir də bunun başqa bir forması çıxılanı tapmaq, azalanı tapmaq tələb olunur. Hərəsinə bir nümunə göstərəcəm. Qalanlarını sərbəst özünüz işləyə bilərsiniz. Azalan, çıxılan fərq. Azalanı taparkən çıxılanla fərq toplanır. B bərabərdir 81 üstə gələk 76. B-nin də cavabını yenə özünüz tapıb yazırsınız. İndi diqqət edirsiniz. Əgər çıxılanı tapırıqsa, azalandan fərqi çıxırıq. Əgər yox, azalanı tapırıqsa, fərqlə çıxılanı topluyuruq. Bax, buna diqqət edin, xüsusi diqqət edin. Digərlərində bu qaydada işləyirsiniz. Hamısı bir-birinə oxşardır. Əsas qaydaları öyrənməkdir. Keçək üçüncü çalışmaya. Üçüncü çalışmaya deyir ki, bizdə cədvələ uyğun məsələyə məsələ mətni yazın və hər birini iki tənlik qurmaqla həll edin. İndi mən məsələləri şifahi deyəcəm. Siz özünüz qulaq asıb yazarsınız. Deməli, tutaq ki, 28 şagird var. N şagird, 17 şagird. Belə bir məsələ qura bilərik. Sinifdə 28 şagird var idi. Şagirdlərdən 17 nəfəri Riyaziyyat Dərnəyinə yazıldı. Neçə nəfər qalanları isə Azərbaycan Dili Dərnəyinə yazıldı. Sinifdə olan neçə şagird Azərbaycan Dili Dərnəyinə yazılmış oldu? Belə bir məsələ tərtib edirik. İndi uşaqlar, 28 Azərbaycan dilinə yazılan şagirdlər və riyaziyyata yazılan şagirdlər hamısını toplayanda ümumi sinifdəki şagirdlərin sayını verir bizə. Yəni, 2 dənə tənlik qursaq. Azərbaycan dilinə gedənlər, üstə gələk riyaziyyata gedənlər bərabərdir ümumi sinifdəki şagirdlərin sayı. Və ikinci tənliyimiz. Sinifdə olan şagirdlərdən Azərbaycan dilinə gedən şagirdlərin sayını çıxanda riyaziyyata gedən şagirdlərin sayını alırıq. 28 çıxaq n bərabərdir 17. İki cür tənlik qurmaq olur. N-i tapanda 28-dən toplanan tapanda cəmlən digərini çıxırıq. N-i tapıb yazırsınız. Burada da yenə eyni həll var. Çıxılanı taparkən azalandan fərqi çıxırıq. Yenə hər birini özünüz tapırsınız. İkincisinə baxaq. İkincisində 65 metr parça, 41 metr parça və x metr parça. Belə bir məsələ qura bilərik. Topda 65 metr parça var idi. Dərzi 41 metr parçanı kostyum tikmək üçün istifadə etdi. Topda neçə metr parça qaldı? Topda qalan parçanı bilmədiyimiz üçün x ilə işarə edirik. Onda iki cür tənlik qurmaq olar. İstifadə olunan parça, üstə gələk topda qalan parça, bərabər də ümumi bizim topumuzda olan parçaya. 41, üstə gələk x bərabər də 65-ə. İkincisi, 65 metr topda ümumi parça var. Həmin parçadan neçə metrini çıxsaq 41 metr qalar. Topda olan ümumi parçadan qalan parçanı çıxsaq, istifadə olunan parçanı alırıq. 65 çıxaq x bərabərdir 41. Həll eləsək, toplananı tapanda cəmlən digərini çıxmalıyıq. Çıxılanı tapanda azalandan fərqi çıxmalıyıq. Gördüyünüz kimi, hər birinin həlli eyni qiyməti verir. Üçüncüsündə, Əlinin yaşı 14-dür. Elvinin yaşını bilmirik. Əli ilə Elvinin arasındakı yaş fərqi 4-dür. Yəni, Əlinin yaşından Elvinin yaşına çıxanda və yaxud Elvinin yaşından Əlinin yaşına çıxanda cavab 4 verər. Yaşları fərqi 4-dür. Bunun üçün deyək, Əlinin 14 yaşı var, Elvin isə ondan 4 yaş kiçikdir. Elvinin neçə yaşı olar? Tapmaq üçün belə eləyirik uşaqlar. Əlinin yaşından Elvinin yaşını çıxsaq, biz aralarındakı yaş fərqini alarıqmı? Bəli. 14 çıxaq, Elvinin yaşını x ilə işarə eləmişəm, bərabərdir 4-ə və yaxud Elvinin yaşından aralarındakı yaş fərqini toplasaq, Elvinin yaşının üzərinə aralarında olan yaş fərqini 4-ü gəlsə, Əlinin yaşını alarıq. Elvinin yaşı üstə gələk aralarındakı yaş fərqi bərabərdir 14. X bərabərdir. Çıxılan tapanda azalandan fərqi çıxırıq. X bərabərdir. Toplanan tapanda yenə cəmlən digərini çıxırıq. Gördüyünüz kimi ikisinin də həlli yenə eyni verdi. Ümumiyyətlə, eyni verməlidir. Çünki biz eyni məsələ üzərində işləyirik. Sadəcə tənliklərin formasını dəyişirik.
Keçək dördüncüyə. Oyunların sayı 21'dir. Qalib olduğumuz oyun sayı 17 dənədir. Məğlub olduğumuz oyun sayını bilmirik. X ilə işarə eləyək. Deməli, qalib olduğumuz oyunlarla məğlub olduğumuz oyunların ümumi cəmi bizə nə verər? 21. 17 üstə gələk X. Məğlub olduğumuzu bilmirəm. Bərabər 21-ə. Və yaxud 21 dənə oyundan məğlub olduğumuz oyunların sayını çıxanda qalib olduğumuz oyunların sayını alarıq. 21 çıxaq. X bərabər 17. X-i tapanda, toplananı tapanda cəmlən digər çıxılmalıdır. Çıxılanı tapanda azalandan fərq çıxılmalıdır. Hər birini də özünüz tapıb yazarsınız. Sonra uşaqlar, keçək digər çalışmamıza, dördüncü çalışmaya. Dördüncü çalışmada sözlərlə ifadə edilmiş bərabərliklərdən verilən məlumatlardan birini məhsul qəbul edərək məsələ qurun. Məsələni tənlik qurmaqla həll edin. Birinci uyğun məsələni yenə mən kifayət edəcəm, siz özünüz yazarsınız. Oxunmuş səhifələr, üstə gələk oxunmamış səhifələr, bərabərdir kitabın səhifələri. Yaza bilərik ki, Nadir 100 səhifədən ibarət bir kitabı oxumaq istəyir. Oxumaq istəyir. O, birinci gün bu kitabın 65 deyək. Birinci gün bu kitabın 65 səhifəsini oxudu. İndi mən cədvəllə göstərəcəm. Siz onu sonra da yenə də sözlə deyəcəm. Gözləyim 2 dəqiqə. Deməli, var kitabda 100 səhifə. Oxudu 65 səhifəni, qaldı X səhifə. Yazırıq, Nadir 100 səhifəlik bir kitabı oxumaq istəyirdi. O, bu kitabın 65 səhifəsini oxuduqdan sonra oxunmamış neçə səhifəsi qaldı? Yazırıq, 100-dən oxunmamış səhifələrin, qalan səhifələrin sayını çıxsaq, oxunmuş səhifələrin sayını alarıq. Və yaxud oxunmuş səhifələrlə qalan səhifələri toplasaq, yenidən kitabdakı ümumi səhifələrin sayını taparıq. Çıxılanı tapanda azalandan fərq çıxılır. Cəmi tapanda, toplananı tapanda cəmdən digər toplanan çıxılır. Gördüyünüz kimi hər birinə aid iki fərqli tənlik qururam. Cavabları eyni olan. İndi ikinci hissəsinə uyğun quraq. İkinci hissəsində səhər satılmış biletlər, axşam satılmış biletlər, səhər satılmış biletlərdən axşam satılmış biletlərin sayını çıxanda satılmış biletlər arasında fərq tapılır. Yenə də bu şəkildə bir qrafik cədvəl qururam. Bura yazıram. Səhər satılan. Tutaq ki, səhər satılan 240 dənə bilet var. Burada da yazıram. Aradakı fərq. Aralarındakı fərq olsun 60 bilet. Bu da gün orta satılan. Səhər satılan, axşam satılan. Axşam satılan. Axşam satılan da olsun, bilmirik. X ilə işarə elədik. Deməli, uşaqlar, səhər satılan biletlərin sayından axşam satılan biletlərinin sayını çıxsaq, aralarındakı fərq alarıq. 240 çıxaq X bərabər 60 və yaxud axşam satılan biletlərin üzərinə aradakı fərqi gəlsək, səhər satılan biletlərə çatarıq. Çıxılanı taparkən azalandan fərq çıxılır. Yenə toplananın birini taparkən cəmlən digər toplanan çıxılır. X-lərin də hər birini özünüz tapırsınız. Hər birinə uyğun orada bir tənlik deyirdim, mən iki tənlik nümunə göstərdim sizə. Sonra baxaq burada 5-ci çalışmaya. 5-ci çalışmada isə məsələni tənlik qurmaqla həll edin deyir. Yenə tənliklər qururuq. Birinci sualımızda Ramin və Tahir eyni modelli təyyarə konstruksiyası quraşdırırdılar. Tahir konstruksiyanı Ramindən 8 dəqiqə tez quraşdırdı.
Deməli, Ramin'in neçə dəqiqə quraşdırdığını bilmirik. X yazırıq. Tahir Ramin'dən 8 dəqiqə tez quraşdırdı. Yox, Tahir'e X yazaq uşaqlar. Ramin'e X plus 8 yazaq. Tahir Ramin'dən 8 dəqiqə tez qutarmış olsun. Baxın, bizə şərtdə deyir ki, Tahir Ramin'dən 8 dəqiqə tez qutarıb. Deməli, Ramin 8 dəqiqə çox işləyib. Tahir X götürsək, Ramin Tahirdən 8 dəqiqə çox işləyib ki, Tahir ondan 8 dəqiqə tez qutarmış olur. Aha, Ramin bu işi 22 dəqiqə vaxt sərf etmişdirsə, təkcə Ramin bu işə 22 dəqiqə vaxt sərf edilib. Ramin'in sərf etdiyi vaxt eynilikdə nəyə bərabər? 22 dəqiqə götürüb X plus 8 bərabər 22 yazırıq. X-i də tapanda, toplanan tapanda, digərini çıxırıq. X də bərabərdir. X-i tapırsınız. 22-dən 8-ini çıxdınız. Deməli, 6-sını çıxanda 14. Tahir tapdıq ki, Tahir X-nə nə işarə eləmişik Tahiri? Tahir 14 saat vaxt sərf eləmiş oldu. Ramin isə 14 plus 8. 14-ün üstə 8-i gələndə 22 ons dözləri vermişdi həmin dəqiqəni. Biz sadəcə ifadə elədik Tahirin dəyişənini tapdıq. Tahir 14 dəqiqə vaxt sərf eləmiş oldu. Sadəcə biraz məntiqlə fikirləşirsiniz uşaqlar. İndi gəlin ikincisinə baxaq. İkincisində telefonun qiyməti 24 manat. Telefon 24 manatdır. Tostoranla telefonun qiymətləri arasındakı fərq 63 manatdır. İndi tostoranın qiymətini bilmirik. Tostoranı bilmirik, X yazıram. Tostoranla telefonun qiymətləri arasındakı fərq, yəni tostoranın qiymətindən telefonun qiymətini çıxanda 63, X çıxaq 24, tostoranın qiyməti çıxaq telefonun qiyməti bərabər aralarındakı fərqə. İndi deyərsiniz, ay müəllim, bəs niyə 24-dən X-ini çıxmadıq? Heç vaxt 24-dən X-ini çıxanda gəlib 63 almarıq. Çünki 24-ün özü 63-dən kiçikdir. Ona görə bu formada qururuq. Azalanı taparkən fərqlə çıxılan toplanır. Cavabı da özünüz taparsınız. Tostoranın qiymətini tapmış olursunuz sonra. Keçək indi 6-cı çalışmaya. 6-cı çalışmada qonşuda nəsə təmir gedir. Ona görə biraz taktuk səslər gələ bilər. İnşallah hüzurlu hesab edərsiniz. Eyni modeldən olan çantanı Arifə Lətifədən 4 manat baha. Deməli, 3 dənə qızımız var. Arifə, Lətifə və Könül. Könül. Arifə Lətifədən 4 manat baha. Arifə Lətifədən 4 manat baha. Onda Lətifəni X götürürük. Arifə bundan 4 manat baha X plus 4 manata almış olur. Bir də deyirəm, bizə deyir ki, Arifə Lətifədən 4 manat baha. Lətifədən 4 manat baha. Onda Lətifəni bir dənə X götürürük. Bilmirik Lətifə neçə manata alıb. Amma Arifə Lətifənin aldığı qiymətdən 4 manat da baha aldı. Ona görə üstünə 4 gəldik. Sonra deyir ki, Könül isə Arifədən 3 manat ucuz aldı. Könül bərabərdir Arifənin aldığı qiymət X üstə gələk 4, çıxaq 3. Bunu da sadələşdirsək, X üstə gələk 4, çıxaq 3. X də 4-dən 3-ünü də çıxdıq 1. Deməli, Könül ən sonunda, bax, bu X çıxaq 1 qiymətə almış olur. Könül çantaya 27 manat, Könül çantanı 27 manata almışdısa, Könülün aldığı qiymət dəyişənlə X çıxaq 1-dir, qiymətlə pulla isə 27-dir. Bunu götürüb 27-yə bərabər eləyirik. X çıxaq 1, Könülün aldığı ifadəni 27 manata bərabər eləyirik. Azalanı tapanda çıxılanla fərq toplanır. X də bərabərdir 28. Deməli, uşaqlar, burada bizim qızlarımızdan X-i kimdən işarə eləmişdik? Kimi X-dən işarə eləmişdik? Lətifəni. Lətifə deməli 28 manat pul xərcləmiş olur. Əgər Arifəni soruşsa, X-i 28 tapdığımıza görə 28-in üstünə 4 gəlib, 32, Arifə 32 manat xərcləyir. Əgər könlü soruşsa, X-dən birini çıxmalıyıq. 28-dən birini çıxıb 27. Könlü onsuz da özləri də vermişdi.
Yəni bu cürə tapdıq. Lətifəni sorçurdu, lətifəni dikslə işarə elədik və tapdıq. İndi uşaqlar, sonra gəlin çalışma 7-yə baxaq. Çalışma 7-də Aslan yeni filmin CD-sini almaq istəyir. O, gündəlik xərclərinə qənaət edərək 7 manat yığıb. Var, Aslanın var 7 manatı, CD-nin qiyməti də 15 manatdır. Gəlin bir dənə özümüzdən bu şəkildə bir cədvəl tərtib edək. Aslanın CD-nin qiyməti neçə manatdır? 15 manatdır deyir. 15 manatdır. Aslanın var neçə manatı? 7 manatı. Lazımdır, çatmır. Neçə manat lazımdır? Əlavə çatmır. Belə çatışmayan yazaq. Çatmır. Çatmır X manatı. Deməli, Aslanın cibində olan pulunla çatışmayan pulunu, Aslanın cibində olan pul, üstünə gəlirik hər hansı bir məbləği, bərabərdir CD-nin qiymətinə. Çatışmayan pulu tapmaq üçün Aslanın pulu, üstə gələk çatışmayan pul bərabərdir 15. Yəni, Aslanın pulun üstünə neçə manat pul qoysam, CD-nin qiyməti olan 15 manat tamamlanır. X də bərabərdir 15, çıxaq 7. Cavabı özünüz tapırsınız. Uşaqlar, ikinci bir tənlik də qura bilərik. İkinci tənliyimizi də haradan yazım? Buradan yazıram. 15 manatdan neçə manatını çıxsaq Aslanın puluna bərabər eləyər? 15 çıxaq x bərabərdir 7. 2 dənə tənlik qurdum ayrı-ayrılıqda. Siz bunu indi biraz səliqəli yazarsınız ayrı. Alt-alta mı, biraz aralı mı? İndi məndə vərəq balaca olduğuna görə. Deməli, 15 manatdan neçə manatını çıxsaq Aslanın puluna bərabər eləyər? İkisi də çıxılanı tapanda yenə 15-dən azalandan fərqi çıxırıq. Gördüyünüz kimi ikisinin də qiyməti eyni verəcək bizə. Sonra keçək indi çalışma 8-ə. Çalışma 8-də verilən şərtlərə görə 2A, 3B, C və D ifadələrin qiymətini tapın. A ən böyük 2 rəqəmli ədəd. 2 rəqəmli ədədlərdən ən böyüyü 99-dur. Artıq 100 olanda 3 rəqəmli olur. Deməli, A-mız 2 rəqəmli ən böyük ədəd 99-dur. B. 18-dən sonra gələn ilk cüt ədəd. 18-dən sonra 19 gəlir, amma 19 cüt yox, tək ədəddir. Çünki sonu 9-dan qutarır və 9 da tək olduğuna görə 19 da tək olur. 19-dan dərhal sonra gəlir 20, 20 cütdür. Aha, deməli, 18-dən sonra gələn ilk cüt ədəd 20 olur. Və uşaqlar, ümumiyyətlə, tək ədədlər və cüt ədədlər 2-2 artır. Məsələn, tək ədəd 1-dir, üstünə 2 gəlir 3. 3 də tək oluruq. Üstünə 2 gəldik 5. 5 də tək oluruq. Yəni 2-2 artır. Cütlər də yenə eyni qaydada 2-2 artır. Aralarında fərq 2 olur. Sonra C-yə baxaq. Ən kiçik 3 rəqəmli ədəd. 3 rəqəmli ədədlər 100-dən başlayır. Ən böyüyü 999-dur. Ən kiçiyi ilə 100-ün özüdür. D isə onluq mərtəbəsi 2 olan ən kiçik 3 rəqəmli ədəd. Ən kiçik 3 rəqəmli ədədimiz 100 idi, amma onluq mərtəbəsi 0-dır. Bizə deyir, onluq mərtəbəsi 2 olsun. Yəni, bu 0-ın yerini 2 olsun. 1, 2 yazdıq. Özü də ən kiçik olsun. Onda sonuna 1-0 yazırıq. 120 ən kiçikdir. Onluq mərtəbəsində 2 olan ən kiçik 3 rəqəmli ədəddir. İndi gətirək bu ifadəni sadələşdirək. 2A, 2 vuraq A, üstə gələk 3 vuraq B, üstə gələk C, üstə gələk D. Uşaqlar, yəni bu arada hərflə rəqəmin arasında vuraq verilməsə belə, başa düşün ki, o vuraqdır. Heç nə olmasa da vuraq qəbul edirik. Bəzən yazırlar, bəzən yazmırlar. 2 vuraq 99, A-nın qiymətini gətirdik, yerinə qoyduq. 3 vuraq, B-nin qiyməti neçədir? 20, üstə gələk C-nin qiyməti neçədir? 100, üstə gələk D-nin qiyməti neçədir? 120. Hesablamaq üçün 2-ni 99-a vururuq. 2 dəfə 9, 18, 1 yadda. 2 dəfə 9, 18, 1 də yadda 19. Üstə gələk 3-i 20-yə vururuq. 3 dəfə 2, 6, yanında da 0, 60. Üstə gələk 100, üstə gələk 120. Bunların da 4-ünü toplayıb cavabı alırsınız. Beləliklə, bugünkü dərsimizin sonuna çatdıq. Əgər bu tip dərs videolarının gəlməyini istəyirsinizsə, kanalımıza abunə olmağı, bildirişləri açmağı və videonu bəyənərək dəstək olmağı unutmayın. Sinif yoldaşlarınızla, dostlarınızla,
Kanalımızı bölüşün ki, digər uşaqlar da faydalana bilsinlər. Hər birinizə dərslərinizdə uğurlar arzu edirəm.